Bu test nümunəsinə qazan bəyan oluruz, bəyan dustaq olduğu bu ilə bağlı səbəb-nəticə münasibətindəki uyğunsuzluğu tapmalıyıq. Qazan bəy deməli igidləri ilə ova gedir, orada yeyib içir, nəticədə düşmənin əlinə fürsət düşür. Bu uyğunluqda həqiqətən düşmənin əlinə fürsət düşür ki, onların üzərinə hücum etsin. B variantına Uruz xan atasına baxıb cuşa gəlir, düşmən qoşunun bir ucuna hücum edir. Həqiqətən də ilk öncə atası ilə razılaşır, o düşmənin üzərinə hücum etmir, amma sonradan atasının qələbəsini görüb cuşa gəlir və düşmənin qoşunun bir hissəsinə hücum edir. Bu da uyğunluqdur, doğru cavabdır. Burla xatun Uruzun obaya geri döndü, deməli, dönmədiyini ərinə söyləyir. Nəticədə Qazan xanın bağrı sarsıldı, ürəyi yerindən oynadı. Bu da uyğunluqdur. Fikirlər doğrudur burada, bir-birini tamamlayır. D variantında Qazan tək başına düşmənə hücum edir. Qara qanı şoruldayıb gözünə töküldü. Burla xatından xəbəri alandan sonra o dəmir qapı dərbəndə gedir və dəmir qapı dərbənddə deməli tək başına oğlu üçün mübarizə aparanda düşmən onun deməli gözünün üzərini qılıncla kəsir və qara şanı şoruldayıb gözünə tökülür. Bu doğrudur, uyğunluqdur. Qazan igidlərə qala ölkə verdi, Oğuz igidləri düşməni məğlub etdi. Burada səbəblə nəticənin yeri dəyişikdir. Əslində Oğuz igidləri düşməni məğlub edir, sonra Qazan igidlərə qala və ölkə verir. Deməli burada E variantı da uyğunsuzluq olubdur. Bizdə də test nümunəsində uyğunsuzluğu müəyyən etməyimizi istəyir. E variantı deməli doğru cavab olacaq. Testin doğru cavabı olacaqdır.